Cavad Recabov diyeceğim, hazır da gelsin sahneye. Cavad müəllim buyursun, alkışlanın. Ve onu da diye ki, Cavad müəllimin bir çox mahnıları var. Ama Cavad müəllim, ben sizden bugün hansı mahnı isteyeceğim? Hansı ki ilk ifası siz olmuşsunuz. Oktay Kazimi, Allah gani gani rahmet eylesin, görkemli bestekarımızın bir gözal mahnısı var. Yəqin ki bildiniz hansı mahnıdan söhbət gedir. Ve Qızıl Fondda da saxlanılır həmin ifa. Cavad Recabov ve həmin mahnını isteyeceğim. Bəs nə deyim? Bəs nə deyim? Alkışlarla. Göze geldi ya, özün gittin intizarın kaldı ya, mehabetin yoksa göze geldi ya. Dostlaşlar merkebize geldi ya, dostlaşlar merkebize geldi ya. Destekim beni sensiz girende, destekim beni sensiz girende. Gecim mi yara ettiğini aklını bozdu gitti. Ellerimi elimine girsine üzdü geldi. Gidim yar ettiğini aklını bozdu gitti. Ellerimi elimine girsine üzdü geldi. Evimizden bir çıkardık her seher, yadar bakıp diğer cücüt bekleme. Eşimize o bak kesret çekerler, eşimize o bak kesret çekerler. Destediğim beni sensiz güremde, destediğim beni sensiz güremde. Giyin bir yer ehlini andını bozdu. Elimine girsine yüzdü gitti. Giyim yar ettiğini aklını bozdu gitti. Ellerini elimine girsine yüzdü gitti. Yoksa göze geldi ya, özün gittin intizarın kaldı ya, mehabetin yoksa göze geldi ya. Dostlaşlar merkebize geldi ya, dostlaşlar merkebize geldi ya. Destekim beni sensiz görende, destekim beni sensiz görende. Bir sile üzgü gel. Gelin ya da ehlini
Cavad Rəcəbov və Cavad müəllim, əyləşin və mən onu da deyəcəm ki, Telli xanım, Gülana xanım və Habil müəllim, təbii ki, sizlər bilirsiniz və mən təbii ki, yenə vurğulamalıyam. Cavad müəllimin Qızıl Fondda bir çox mahnıları var və təbii ki, Dan Ulduzu instrumental ansamblında da illərlə orada ifalar göstərib və eyni zamanda Cavad Rəcəbov biz indi aranjman var, indi dəbdədir, sintez edirlər, aranjman eləyirlər. Amma ilk dəfə Cavad Rəcəbov tanınmış müğənnilərin, İran müğənnilərinin eyni vaxtda Ərəb, bəli, Türk, Hindistan musiqilərindən həmin ifaları götürüb aranjman eləyirdi öz 75-ci illərdə. Ona görə də sənətkarı alqışlamaq lazımdır. Cavad müəllim, çox sağ olun.